Burada bir nəfər gəlib, qeydiyyatda da bir nəfər görmüş. Qalib yox, kim gələb otursun komandada? Siz dəfələrsiniz, qızını tərdən görürsünüz. Bir məhz qızı bir dəfə. Məsələlər sistemdə də var. Bir yanda görəcəksiniz orada, başlayıcı bir. Və biz burada Azərbaycan və Rus dilində çarptıq. Kim Rus istəyir? Ərin qaldırsa, Rus istəyəndir. Rusça, Rus istəyəndir. Və Azərbaycan Rusça. Əlavə verəcəyik sonra. Təkrar görəcəyik. Azərbaycanca. Azərbaycan da istəyənlər. Azərbaycan da. Rus da istəyə bilərlər. Azərbaycan da istəyə bilərlər. Ну, что,
Bunu bir dənə bağlı sakin təzən də alır. Təzən də alır. Əsərlər görsənir, asıldı. Yes, come on.